Məşhur aparıcı Elvin Baskalının olduğu avtomobil qəzaya düşüb. Mansetazın əldə etdiyi məlumata görə Kürdəmir rayonunda aparıcının özünə məxsus olan maşın buzlu yolda idarə etməni itirib. Nəticədə avtomobilin bir neçə dəfə aşdığı Elvin Baskalının durumunun ağır olduğu bildirilir. Qəza zamanı Elvin Baskallı ilə yanaşı, oğlu, anası və qardaşı avtomobildə olub. Əlavə məlumat veriləcək. Qeyd edək ki, Elvin Baskallı hazırda Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibidir.